Türkiyədə fəaliyyət göstərən Azərbaycanlı iş adamı Mübariz Mənsimov bugün məhkəmə qarşısına çıxarılıb və ifadə verib. Bu barədə Palmali Şirkətlər Qrupunun rəsmisi Fidan Quliyeva bildirib. Mübariz Mənsimov məhkəmədə bunları deyib. Sayın Başkan, olanları görürsünüz. Eşitdiniz, mənim FETÖ deyilən şərəfsizlə əlaqəm olmadı. Tam əksinə, onlar mənimlə mübarizə aparıb. Səhhətim yaxşı deyil, ədalətin doğru qərar verməsini istəyirəm. Deyilənlər böhtandır. Mən bir Türk milliyyətçisi, Atatürk sevdalısıyam. Nə işim ola bilər FETÖ'yla? Mən Şiyəyəm. Bizdə imam falan olmaz. Tamamilə yalandır bunlar. Mən bütün sənədləri, bilgisayarlarımı, telefonlarımı öz əlimlə məhkəməyə təqdim etdim. Mən 10 ildir eyni telefon işlədirəm. O şərəfsizlərlə yaxından uzaqdan bir əlaqəm olmayıb. Mən bu məhkəmədə heç bir dəlil görmədim. Sadəcə oyun gördüm. Sizdən xahiş edirəm, hüquqi doğru tərəfə istifadə edin.